İlk dəfə prokurorluğa qulluğa qəbul edilən şəxslər üçün 6 aylıq stajyerlik müddəti müəyyən edilir. Azərbaycan Respublikasının baş prokuroru hüquqşünas ixtisası üzrə 5 ildən artıq iş təcrübəsinə malik olan işçini stajyerlik müddətindən azad edə bilər. Stajyerlik müddəti bitdikdən sonra stajyerin qulluq etdiyi prokurorluq orqanının rəhbəri müsbət rəyi olarsa, stajyer 3 aylıq sınaq müddəti ilə vəzifəyə təyin edilir. Rəy mənfi olarsa, stajyer attestasiyadan keçirilir. Attestasiya nəticəsindən asılı olaraq stajyerin 3 aylıq sınaq müddəti ilə vəzifəyə təyin edilməsi məsələsi həll olunur. Sınaq müddəti bitdikdən sonra attestasiyadan müvəffəqiyyətlə keçmiş işçi prokurorluğa daimi qulluğa qəbul edilir. Prokurorluğa qəbul edilən dövlət qulluqçusunun və ya əvvəllər dövlət qulluğunda işləmiş şəxsin malik olduğu ixtisas dərəcəsini rütbələrə uyğunlaşdırılması həyata keçirilərkən barəsində stajyerlik və sınaq müddətləri müəyyən edilir. Bəli, stajyerlik və sınaq müddətləri prokurorluqda iş stajına hesablanır.